Salam, bu dəfə icbari tibbi siğortanın xidmətlər zərfinə daxil olan tibbi araçlardan danışacaq. Tibbi araçlar həkim və tibb müəssisəsi tərəfindən verilən şəxsin sağlamlıq vəziyyətini, müayinə və analiz nəticələrini özündə əhatə edən rəsmi sənəd növüdür. Sağlamlıq haqqında araçlara terapevt, cərrah, lor, oftalmoloq, nevroloq, dermatoloq, stomatoloqun müayinəsi, filoqrafiya, qanın və CD-nin ümumi analizləri daxildir. Vətəndaşlar tibb müəssisəsinə müraciət etdikləri zaman tibbi araçların alınması ilə bağlı keçməli olduğu proseslərə tibb müəssisəsinə ilkin müraciət, laborator analizlərin verilməsi, həkim qəbullarından keçmək, araçların hazır formasının fiziki və ya şəxsi kabinetdən həmçinin mobil tətbiq vasitəsi ilə əldə edilməsi daxildir. Bəs hansı araçlar icbari tibbi siğortanın xidmətlər zərfinə daxildir? 18 yaşa qədər şəxslərin sağlamlıqlarının cari müayinəsi barədə araçlar və hərbi xidmətə çağırılanların müayinəsi barədə araçlar icbari tibbi siğortanın təminatına daxildir. 18 yaşdan yuxarı şəxslərə sağlamlıq haqqında araçın alınması tibbi göstəriş əsasında deyil, profilaktik müayinə olduğu üçün icbari tibbi siğortanın təminatına daxil deyil. İşə qəbul zamanı və sürücülük vəsiqəsi alarkən peşə xəstəliyini müəyyən etmək məqsədi ilə müayinələrdən keçməklə əldə olunan tibbi araçlar isə ödənişlidir. İcbari tibbi siğortanın əhatə etdiyi xidmətlərlə bağlı bu və ya digər suallarınız olarsa, agentliyin bilinən internet səhifəsi olan its.gov.az saytına keçid edə bilər və ya 1542 çağrı mərkəzinə zəng edə bilərsiniz. Qeyd edim ki, 1542 çağrı mərkəzinə edilən zənglər tamamilə ödənişsizdir. Özünüzdən və sağlamlığınızdan müğayət olun.